unutmayın. Prezident Administrasiyasının keçmiş rəhbəri Ramiz Mehdiyev özünün adında olan əmlaklarını, iri torpaq sahələrini satmağa başlayıb. Bu haqda konkret az yazır. Satışa çıxarılan əmlakların siyahısı uzun olsa da hələlik onlardan biri. 50 hektarlıq torpaq sahəsi ilə bağlı məlumatları təqdim edirik. Belə aydın olur ki, sabiq prezident aparatı rəhbəri özəl ərazidə var dövlətinə həyat yoldaşının adına rəsmiləşdirib. Ramiz Mehdiyevin notariat ofisinə yazdığı ərizədə o, arvadının adına olan torpaq sahəsinin satılmasına etiraz etmədiyini bəyan edib. Həmçinin məlum olur ki, sənədləşmə gərəyi olaraq Ramiz Mehdiyevin ərazidə ərizəsində özünün də fotosu çəkilərək əks olunub. Sabiq prezident aparatı rəhbəri vəzifədə olduğu illərdə hər hansı bir alqı-satqı işində adının keçməsinə imkan verməyib. Qeyd etdiyimiz ərizədə Ramiz Mehdiyev yazır. Bu ərizə ilə məlum eləyirəm ki, birgə nikah dövründə əldə edilmiş arvadım Mehdiyeva Galina Yuryevnaya məxsus Göranboy rayonu Qara Musalı kəndində yerləşən 50 hektar torpaq sahəsinin icarə hüququnun satılmasına etiraz etmirəm. Eyni zamanda bəyan edirəm ki, ər-arvad arasında satılan əmlakın hüquqi rejimini müəyyən edən nikah müqaviləsi bağlanmamışdır. Ramiz Mehdiyev ərizəni bu ilin aprelində yazıb. Bundan sonra həyat yoldaşının adında olan 50 hektar torpaq satılıb. Sənədlərdə torpaq sahəsinin hansı qiymətə verilməsi göstərilməsə də belə məlum olur ki, torpaq sahəsi 350 min manata satılıb. Sabiq aparat rəhbərinin digər əmlaklarını torpaq sahələrinə satışa çıxardığı haqqında məlumatlar var. Bəzi dəqiqləşdirmələrdən sonra onlar haqqında da məlumat verəcəyik. Əziz dostlar, siz də efirdən görürsünüz həmin o sənədləri. Baxın, nələr baş verir. Hələ bu apreldə olan hadisədir. İndi üzə çıxır. Yəqin ki, hələ çox hadisələr üzə çıxacaq. Hafiz bəy, necə yorumlamaq olar bunu? Bu 50 hektar torpaq və Galina Yuryevna məsələsini. Ayıb hanım, bu məsələnin üstündə açılır. Amma bu məsələni mən 2010-cu ildə Ramiz Mehdiyev hələ prezident aparatında əlinin dalı qabağı, qılıncın dalı qabağı kəsən devirdə Xural qəzetində 2.5 səhifə mən müsahibə vermişəm. Həmin müsahibəni mən verərkən orada Ramiz Mehdiyevin dövlət başçısına etdiyi xəyanətlərdən tutmuş, dövlət başçısının ünvanına dediyi sözlərdən tutmuş və ətrafında olan adamlar vasitəsilə Azərbaycan dövlətinin dövlət başçısının xəyanət etməsinə mən hamısı açıq demişəm. Həmin devirdə Ramiz Mehdiyevin bu əməlləri ondan bəri olan devirdə Azərbaycanın sərvətlərini, Azərbaycan xalqının sərvətlərini talan nədir? Soruşmaq lazımdır, bu adamın ayda aldığı 2.000-3.000 manat maaş olsun. Bu qədər varı dövləti hardan alıbdır? Hələ bu bir yüzdən bir hissəsidir. Məsələn, bilirsiniz ki, bunun özü də, yoldaşı Galina da bu ermənidir. Ermənidir və dəfələrlə biz demişik və bu müharibə ərəfəsindən qabaq keçsən yazda da bunlar Göysə gölünün içində Sevan gölü deyirlər Ermənistanda. Onun qırağında, bəri başında, Dilizan tərəfdə böyük bir pansiyona salıblar. Bunlar çox arxeyin şəkildə gedib gəlirdilər. Hətta Ramiz Mehdiyevin qızının orada şəkilləri çəkilib yayılmışdı. Erməni qəzetlərində var idi. Haysla Jamanak qəzetində mən ermənicə bildim, həmişə erməni məktubatından ciddi maraqlanıram. Orada müəyyən pozalar vermişdilər. Orada hətta forel balıq tutmasından tutmuş hamısına qədər verdilər. Amma bunu mən dəndə Ramiz Mehdiyevin kadrları az qaldı mənim gözümü çıxarsınlar basıb. Mən niyə bunları deyirdim? Mən deyirdim ki, Ramiz Mehdiyev cəhənnəmə, onsuz da Azərbaycan xalqının malını, dövlətini kim mənimsəyib, hamısı mənimsəyə, mənimsəyə gedirdi. Hansını qurdalasan, altdan milyardlar çıxır. Mən bunu dövlətə xəyanət etməsinin üstünə açırdım və bunları deyirdim. Onda bunun o gün vəzifədə saxladığı, elə bugün də var, qoyduğu adamların hamısı məni qınırdılar ki, sən axsaqqala niyə bu sözü deyirsən? Həmin adamlar bugün baş nazirin müavinidir. Həmin adamlar dini komitənin sədri, hörmətli Mübariz müəllim, hörmətli Əli Əhmədov. Mən bunu ən yuxarı həddə də demişəm. Mənə dedilər ki, Ramiz Mehdiyevin gəl əlini öp, sən nazir qoyduraq. Yəni bu adamlar Ramiz Mehdiyevi axsaqqal deyirdilər. Axsaqqal deyirdilər, özə deyirdilər ki, Azərbaycanda bizi idarə edən, Azərbaycanı idarə edən budur. Yadımda, bunu mən cənab prezidentə də çatdırmışam müəyyən yollarla, müəyyən köməkçilər vasitəsilə demişəm. Deyiblərsə, demiblərsə də vicdanları qarşıdır. Yəni bunları demişəm. İndi o vaxtı mən dəndə ki, Mehtəbadda Qalinanın 100 hektar bağı var, üzüm bağı. Niyə tədbir görmürdülər? Mən deyəndə ki, bunun hal-hazırda Abşeron rayonunda araq zavodu var. Çıxarsın da onu da satışa çıxarsın. Araq zavodu? Bəli, araq zavodu var. O araq zavodu özdəki ən axmaq spirtdən çəkib o milləti zəhərləyir. Axı, milləti millətimizdən də öyləx. Siz təsəvvür edin, o vaxtı mən deyəndə ki, Təhlükəsizlik Şurasında keçirilən iclasıdır.
15 dəqiqə sonra ermənilərin əlində olur, bəni qınırlar. Sən elə danışırsan ki, elə bu. Dedim, ay yoldaşlar, bu gedir evdə Qalinya deyir. Qalinya götürür, qardaşı Akop kişiyədir, Akopa deyir, Vaziyenə deyir. Ondan sonra ailəm qarışır. Niyə onu indi biz qələbə qazandıq? Niyə Azərbaycan Respublikasının prezidenti Azərbaycanın 30-40 ildir işğalda olan torpaqlarını azad elədi? Buramız Mehdiyevləri ətrafından kənarlaşdırandan sonra. İndi yenə onlardan yenə qalıb. Çoxdur. Bir siyasi durur. Açıq demək lazımdır. Bunu gizlətməyin nə mənası var ki? Azərbaycan mətbuatına bir rəhbəri eləyən Ələsənovun köməkçisi, bilmem adına İlqardı nə dodu. Görsünüz, indi bir sənətədir. Bugün Ramiz Mehdiyevin yolunu getmək istəyən və onun qisasını almaq istəyən qüvvələr o qədər çoxalıb ki, adam belə çaşbaş qalırsa, görəsən, niyə bu belə olur? Biz canımızı qoyuruq, həyatımızı qoyuruq, risk eləyirik, kimlərləsə pis oluruq. Bizə mənə lazım idi Ramiz Mehdiyevlə tutaşmağı. Ramiz Mehdiyev məni deputat eləmə, səs topladım. Hansı ki, o mənim yerimə 2 milyon alıb qoyduğu parlamentdə, indi mənə deyirlər ki, adını çəkmirəm. Prezident rəhmətli Heydər Əliyevin şəklini yandırmışdı. Gəncə Basar zonasında Heydər Əliyev rəhmətli şəklini yandıran adam, oğlunu gətirir, Ramiz Mehdiyev 2 milyonunu aldı, parlamentə deputat elədi. Yaxşı, bunu Hafiz Hacıyev deyirdi. Onda niyə mənim üzərimə hamısı qalxırdı, hərə bir tərəfdən yanıyırdı, hərə bir tərəfdən üzərimə hücuma keçirdi. İndi ona görə də bilsin nə tədir, bu Qalinanın torpaqları, məsələn o Goranboy rayonunda, Gəncəyə bilməm siz gedibsiniz də hər halda maşını, yolun sol tərəfində narlıq var. Bütün onlar sahələri hamısı onlarınkıdır. İndi də. Bəli, indi onların kimi, bilməm, onu satışa çıxartdığı bəlkə də həmin onlar sahələrdir, nar plantasiyalarıdır. Yaxşı, bu adam, sən başda oturur, bunların Acun xanım nələri yoxdur ki? Həm xaricdə, həm daxildə. Bunları, məsələn, sərvətlərini toplasan, bəlkə Azərbaycanın 10 il işdə, məsələn, Azərbaycan xalqını saxlayar.